problemimle bağlı? Mən Hüseynov Hikmət Səhabətoğlu 2017-ci ilin avqust ayının 2-də Sanqaçal Neft Qaz Terminalında yıxılıb sol ayağımdan xəsarət almışam. Sağlamlığımı itirmişəm, əmək qabiliyyətimi itirmişəm. Bu problem 3 ildir mən yaşayıram. Bu 3 il ərzində Enermek, işlədiyim Enermek şirkəti hadisənin işdə olmağın təsdiqləmək istəməsə də Ali Məhkəməyə kimi bu məsələ getdi çıxdı. 2020-ci ilin fevral ayının 5-də Ali Məhkəmənin qəti qərarı ilə hadisənin işdə olmağı təsdiqini tapdı. 2020-ci ilin mart ayının 17-si Enermek şirkəti istehsala zədəsi aktını verdi. Və ondan sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu iz aktın sistemə yerləşdirdi. Mənim bu 3 il ərzində itirdiyim təqaüdümü, pensiyamı və sığortamı almaq üçün Tibbi Sosial Ekspert Komissiyasına əlliyimin təyin olunması üçün müraciət olundu. Mən hətta 2018-ci ilin dekabr ayının 10-da Nazir Sahil Babayevin qəbulunda da olmuşam. Amma Nazir Sahil Babayevin verdiyi tapşırıqların heç birini icra edən yoxdur. Bax, bunu eşitsin ölkənin baş naziri, bunu eşitsin başqa digər səlahiyyətli məmurlar, cənab prezident, vitse prezident, ölkənin nazirinin tapşırığını icra edən yoxdur. İndi sizdə hansı sənədlər saxlanmalı hazırda? Mən də sığorta, Paşa Həyat sığortaya gedirəm sığortamı almaq üçün. Deyirlər ki, sən 50 almalısan, neçə faiz əmək qabiliyyəti itirmişsən müəyyən olunmalıdır. Mən deməli pandemiya dövründən sonra aprel ayından FİTEK-ə sənədlər vurulur. FİTEK deyir ki, bura, yəni Tibbi Sosial Ekspert Komissiyası. Sənəddə əvvəl dedilər təbibdən icazə alınmalıdır. Təbibdən icazə alındı. Sonra dedilər natamam doldurma. Natamam doldurmadan sonra təzdən bir də göndərildi, dedilər ki, müalicə ehtiyacı var. Mənim sol ayağımda iki diz bağı yoxdur, ön sarpaz, yan sarpaz. Hərəkat məhdudiyyəti var, 145 dərəcə kontraktura var. 3 gün məni travmatologiyada süründürdülər. Ondan sonra o diaqnozu yazdılar ki, bəli, həqiqətən də bu adamın ayağında problem var. Amma bu Tibbi Sosial Ekspert Komissiyası düzgün bir qərar vermir. Bax, burada biz yığışmışıq, millətlər, mənim kimi problemi olanlar. Heç kimə qulaq asmırlar, qapını açmırlar, insanlara qiymət vermirlər. Vəhşicəsinə, yəni hamı yağışın altında qalıb, bir adam çıxıb qarşılamır, soruşmur, dərdi üz nədir, niyə buradasınız? Xahiş edirəm, bir köməklik göstərsin, bu vəhşiliyə son qoyulsun, bu səhiyyədə olan, nazirliklərdə olan problem öz həllini tapsın. Biz böyük dərdimiz, problemimiz Qarabağ idi. Şükür Allah, Qarabağda aldıq, amma bu ölkənin səhiyyəsi, nazirliyi, bax, bu cür beləncik qurumları hələ də düzələ bilmir. İnsanlar əziyyət çəkir. Mən 3 ildir sosial problemlərim üst-üstə yığılıb. Bu ölkədən heç kim maraqlanmır ki, sən 3 ildə nə yeyirsən, nə içirsən, nə ilə dolanırsan. Mən nə istəyirəm ki, bu ölkədən? Mən dövlətdən heç nə istəmirəm ki, versin mənim əlliyimin dərəcəsini, versin mən neçə faiz əmək qabiliyyəti itirmişəm, gedim sığortadan pulumu alım, normal həyatımı yaşayım. Sizdə indi hal-hazırda əmək qabiliyyəti, sosial müdafiə nazirliyi, sizə təsdiq eləməlidir ki, əlilliyinizi, ruh təsdiq eləməlidir. Hə, yəni nazir qəbulunda olanda, 2018-ci il dekabr ayının 10-da Sahil Babayevin qəbulunda olanda, o vaxtı bu FİTEK-ə rəhbərlik eləyən Gülnarə Haziyeva, səhv eləmirəmsə, ona tapşırıq verdi ki, adamın əlliyi təyin olsun, pensiyasını alsın, köməkliyi olunsun, tezliklə bütün hüquqları təmin olsun, sığortasını alsın. Ancaq mən də yəni iz aktı çatmırdı sənədlərin içində. İz aktını almışam, yenə də mənim heç bir sənə, yəni burada işimə baxılmır. Bu Tibbi Sosial Ekspert Komissiyasında, bax, bunu da çəkin də, buranı da çəkin. Düzgün işləmirlər vətəndaşlar. Bunlar vaxtı ilə burada Məmmədova Mətanət Nəbi qızı, böyründən soyuq keçən, nə bilim, başında yağış yağıb sətəlcəm olan hamıya əlillik verib, indi özün şey aparır, nə bilim, demokratik, sivil, hə, heç kimə güya ki, indi bu, belə deyək, necə deyərlər, o işləri bu görməyib, o korrupsiya ilə bu məşğul olmayıb, o adamı işdən çıxartmaq lazımdır, vabşey bu işə yaramır.